Hörmətli vətəndaşlar və Günas TV-nin əziz və dəyərli izləyiciləri, hər vaxtınız xeyr olsun. Hər həftədə olduğu kimi bu haftada Güney Azərbaycan məhbusları ilə bir quzarışla yenə sizinlə bərabər. Bərabər bu həftənin quzarışımızın başlıqlarını dinləyək, bir daha dönəcək. Azərbaycanın fəal ay yarım aclıq aksiyası keçirdikdən sonra Rəcai Şər zindanına intiqal edilib. Aclıq aksiyasında olan məhbus Riza Şəhabinin durumu olduqca ağırdır. Binab sakini Azərbaycanlı milli mədəni fəal 6 aylıq həbs cəzasını çəkmək üçün Təbrizin mərkəz zindanına müraciət edib. Hörmətli izləyicilər, hər həftədə olduğu kimi Baxdədə Musa Bəybərzin xəlifəli, Güney Azərbaycan hüquqçu və insan haqları müdafiəçisi dəvətimizi qəbul elədilər və bizimlə oldular. Bir daha xoş gəldin deyirəm Musa bəy. Çox sağ olun, xoş gördük. Sizə və Günas TV-nin əziz tamaşaçılarına salam deyir. Musa bəy, bir yarız öncə quzarışımızın başlıqlarını bərabər dinlədik. Daha ətraflı olaraq sizinlə bərabər davam edək. Bu həftənin ən önəmli olan hadisələrindən Azərbaycanın milli mədəni fəal ay yarım aclıq aksiyası keçirdikdən sonra Rəcai Şər zindanına intiqal edib, Kərəzin Rəcai Şər zindanına. Azərbaycanın milli mədəni fəal və siyasi məhbus Lətif Həsənin sağlamlıq durumu ay yarım aclıq aksiyasından sonra olduqca ağırdır. Gələn quzarışlara görə fəal 6-cı gün Şənbə günü, yəni Tehran evin zindanından Kərəzin Rəcai Şər zindanına köçürülüb. Yəni fəal öncə Təbriz zindanından evin zindanına gedibdir, amma evin zindanından da Rəcai Şər zindanına yəni intiqal ediblər. Bu barədə yəni onun həyat yoldaşı Əzəm xanım Piri yəni xəbər veribdi medialara və habelə Günas TV-yə. Və hal-hazırda da məhbus zindanın 10-cu bölümündədir. Rəcai Şər zindanın 10-cu bölümündə. O həbsxananın siyasi bölümünə intiqal edilməməyinə görə hələ də aclıq aksiyasına davam edir bir ay yarımdan sonra. Və Əzəm xanım Piri həyat yoldaşının sağlamlığı ilə bağlı öz nigaranlığını xüsusi bildirib və habelə keçən həftəki quzarışımızda da bunu qeyd elədik və onun yazısını o burada qeyd etdik və hörmətli izləyicilər və habelə siz də öz fikrinizi bildirdiniz. Və son günlərdə də Lətif Həsənin vəziyyəti həkim tərəfindən kontrol edilməyibdi və yəqin ki, buna da zindan məsulları izin verməyiblər həkimə ki, ona baxsın. Bunda bildirək ki, keçən günlərdə Azərbaycan Milli Mədəni Fəal və siyasi məhbus Lətif Həsəni Tehranın yəni evin zindanına biraz öncə qeyd etdiyimiz kimi intiqal edilmişdi və bu barədə onun yəni qanunsuz intiqal edilməsinə və habelə neçə gün yəni sürmədən ondan Rəcai Şər zindanına və onun aclıq aksiyasının bir ay yarım keçirdikdən sonra zindan məsulunun onun diqqət edilməməsinə hüquqçu olaraq Musa bəy sizdən eşidə bilərik. Zindanilərə barəsində həm İranın öz qanunları və ayinnamələri və həm də dünya üzərində yazılmış bir seri qanunlar var. Özəlliklə Birləşik Millətlər Təşkilatının zindanilərlə davranmaq standartları və ya zindanlar standardı deyə bir beynəlxalq sənəd var. İranın özündə də bir sıra qanunnamələr var. Hər halda məqsəd odur ki, bu qanunlara baxanda bir sıra zindanilərin həqləri və hüquqları var. Bir zindanı ki, mühakimə olundu və ona həbs cəzası verdilər, zindanın içində bir sıra ona haqlar şamil olur. O haqlar, bir çox haqlar var, mülaqat haqqı var və o haqqı ki, qəzetiyə eləyə bilər, gərək məsul zindanları çatdıralar ona və
Ondan sonra o kalma yerlerinin bir seri şeraitleri var. Yani dünya standartları ele değer ki bir salon ola İran kimi Təbriz'in veya Təbriz'in zindanı kimi bir salon ola orada mesela bir 100 nəfəri 200 nəfəri bir salonda təxt qoyalar orada yatalar. Elə deyil standartlar esasında gerek her bir nəfər ya iki nəfərə bir iki nəfərə bir otaq ola və behdaşlı məsail ola, o davranışlar möhtərəmanı ola. Bu cür şeyler Təbriz'in zindanında riayet olunmur. Əsasən də Lətif bəy Həsəni cənabları bu haqların əzilməsi için azlıq aksiyasına başlayıbdır. Yani zindanilərin hüququn əzmək için bu ona etiraz olarak azlıq aksiyasına başlayıb. Ve bu bir hakkı var, yani bir hakkı istiyor. Ama təəssüflə indiyə kimin görürük ki, zindan məsulları heç buna dikkat eləməyiblər. Ve bunun sağlığına lazımdır ki, her türlü, yani bunun isteğine kulağı asalar. O ki, deyirlər, azıq aksiyasına son ver, son ver. Bu, o isteğe cevap değil. Yani bir zindani bir şey için azlıq keçirir ve onu gerek baxalar, araştırırlar ve o isteğin verirler. Bunun da isteği odur ki, kanunları zindaniler için riayet edin. Doğru. Ha bile elə ki haber gelmişti kardeşimizi yani intikal edildiği zamanda yolda da çok təhqiramiz sözler demişti onu de, memurlar demiştiler ona ve ha bile onu təpiklə yatla vurmuşlar Bəli, herhalde bunlar yolda da. hamısı Doğru. bunların qanun xaricindədir. Doğru. Yaman demək və ya vurmaq və bu cür və ya əziyyətli şive ilə bir ayrı zindana müntəqil eləmək, bunlar hamısı Geri kalan. qeyri-qanuni və qeyri-adilanadır. Özellikle o insanı ki 40 neçə gündür çörək yemeyib və çox zəif olub. Doğru. Teşekkür Musa Bey. Diğer siyasi məhbusumuz azlıq aksiyasında olan vəziyyəti çok ağırdır. Milli mədəni faalımız Rıza Şahabinin Şahabidir ki sadece işçilerin hukuklarını uğrunda faaliyet apardığı için Xordad ayın 11'inde daha 6 siyasi məhbusla birlikte Tehran evin zindanının Rəcaişəhr zindana intiqal edilibdi ve müxtəlif xəstəliklərdən əziyyət çəkən faal artıq 26-cı gündür ki azlıq aksiyasındadır ve zindan məsulları da bu 26-cı günə qədər də onun vəziyyətinə heç bir diqqət etməyiblər. Bunu da qeyd edək ki, işçi hüquqları müdafiəçisi 4 ay həbsə və 70 milyon tümən cərimə cəzasına məhkum edilibdir. Musa bəy, bu siyasi məhbusumuzun haqqında da əgər söhbətiniz Bəli, varsa xas eşidə bilərim. özel bir söhbət buna göre benim yoxumdur. Çünkü Lətif Bey Həsən cənablarının onu da dedi. O kadar Doğru. acılıq aksiyası dediklerimiz buna da şamil olur. Doğru. Her halda İran'da, İran'ın zindanlarında için ədalət yoxdur, şərait düz deyil, zindanın şəraitleri ve bir çox siyasi məhkumlar qeyri-adilane ve qeyri-qanuni məhkum olurlar. Ve zindana düşürler. Ona göre bu zindanının en son yani elinde olan əbzarı odur ki etirazın aclık aksiyası ile bindirir. Çünkü heç bir qanuni yoldan cevap alabilmeyip. Teşekkür Musa Bey. Keçen haftanın bir başlıklarına bir nəzər salaq, hörmətli izləyicilərə. Binab sakini Azərbaycanın milli mədəni faal Bəhmən Xalığı, yəni 6 aylıq həbs cəzasını çəkmək üçün Təbrizin mərkəzi zindana intiqal edildi və Azərbaycanlı faallar Rəsul Rəzəvi, Hüseyin Əli Məhəmmədi və Taha Kirmanın Xordad ayın 28-də məhkəmə prosesləri keçirildi və Təbrizin İnqilab Məhkəməsinin 3-cü şöbəsində keçirilən iclasa Hakim Həmid Bağırpur sədrlik edibdi və keçən həftədə qeyd elədik ki, məlumata görə bir neçə saat davam edən məhkəmədə tez-tez itilaat məmurları
yani hakimle əlaqə saxlayıblar ki, sizin dediklərinizə görə hüquq baxımından qeyri-qanuni bir iş idi və o elə bir iş olmamalı idi. Və keçən Lətif Həsəninin də 30-cu günündə yəni Təbrizin zindanında Behtariyə intiqal edilmişdi ki, onu da keçən həftə qeyd elədik və digər qardaşımız və siyasi məhbus Azərbaycanlı fəal Kərim Fəyaz da 1 il həbs cəzasına məhkum edilmişdi. Bu da keçən həftənin başlıqlarından idi ki, bir daha nəzər saldıq. Verilişimizin sonuna çatırıq Musa bəy. Əgər hüquqçu olaraq bir söhbətiniz varsa, eşidə bilərik. Olmasa hələlik deyə bilərsiniz. Hörmətli izləyicilər. Sağ olun, mənim sözüm yoxdur hələlik. Hörmətli izləyicilər, hər həftə də olduğu kimi bu həftə verilişimizin sonuna çatdıq. Ümid edirik ki, azadlıq yerləri vətənimiz Güney Azərbaycanın hər bir yer nəsib və bu qədər gənc və yaşlı qəhrəmanlarımızın əməyi yerdə qalmayacaqdır. Gələn quzarışlayacaq, sağ qalın, salamat yaşayın.